Bərdədə açılan və yaxın günlərdə fəaliyyətə başlayacaq Qarabağ Regional Dost Mərkəzinin ardından növbəti regional mərkəz Cəbrayılda olacaq. Bunu Reyala müsahibəsi zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıbov bildirdi. Nazirlik rəsmisi qeyd etdi ki, Şuşa, Laçın, Kəlbəcər və Ağdamda daxil olmaqla bir çox şəhərlərdə dost filialları xidmət göstərəcək. Ümumilikdə Şuşada 2024-cü ilin 1-ci yarımilliyində Dost filialının açılması planlaşdırılır. Ondan sonra isə layihələndirmə və tikinti, quraşdırma işlərinin gedişatından aslı olaraq yaxın ə, müddətdə Cəbrayılda regional dost mərkəzi və peşə hazırlığı mərkəzi yaradılacaq. Biz orada da ə, dost konsepsiyasına uyğun olaraq əmək, əlillik, ə, sosial təminatla bağlı 159 ə, xidməti göstərəcəyik. Həmçinin orada Cəbrayılda peşə hazırlığı mərkəzi də həyata keçiriləcək. Necə ki, Qara Qabax regional peşə hazırlığı mərkəzi istifadəyə verildi və orada ə, işsiz və işaxtaran vətəndaşların ə, peşələrə yelənmələri üçün şərait yaradılıb. Eyni iş şey, Cəbrayılda da quraşdırılacaq. Artıq bununla bağlı müvafiq işlərə başlanılıb. Ə, həmçinin Ağdamda, Füzulidə, Qubadlı, Zəngiləndə, Laçında, Kəlbəcərdə dost filialları istifadəyə veriləcək. Kəlbəcərdə reabilitasiya mərkəzi istifadəyə veriləcək. Yəni bütünlüklə 2026-cı ilə qədər 17 dost mərkəzi, 55 Dost filialı və bir neçə smart dost məntəqələri istifadəyə veriləcək. Smart dost məntəqəsinin də ilki işğaldan azad edilmiş ərazilərimizdə dost xidmətlərinin qurulmasında bir ilk addım olaraq cənab prezidentin iştirakı ilə ötən il Zəngilanın Ağalı kəndində açılmışdı. Ağalı kəndin artıq bir smart dost məntəqəmiz istifadəyə verilib. Fəzil Talıbov qeyd etdi ki, yeni açılan Qaraqök regional dost mərkəzi bu iqtisadi rayona daxil olan 9 şəhər və rayonun sakinlərinə xidmət göstərəcək. Ümumilikdə 900 min hali Qarabağ Regional Dost Mərkəzinin xidmətlərindən istifadə edəcək onlardan 220 mini bilav vasitə sosial dəstəyə ehtiyacı olan vətəndaşlarımız olacaq. Onlara dost mərkəzlərinin dost mərkəzində 159 xidmət göstəriləcək və bilirsiniz ki, dost mərkəzlərində əmək məşğulluq, əlilliyik, reabilitasiya sahələrində və sosial təminatla bağlı 159 xidmət göstərilir. Digər mərkəzlərdə olduğu kimi, Qaraqök regional dost mərkəzində də bu xidmətlər bir pəncərədən vahid şəffaf mexanizmlə vətəndaş məmnunuluğu uyğun şəkildə təqdim ediləcək. Amma təbii ki, Qaraqabax Regional Dost Mərkəzi ilə yanaşı həm Qaraqabax İqtisadi Rayonunun ərazisində, həm də Şərqi Zəngəzur İqtisadi Rayonunun ərazisində sosial təminatla bağlı infrastrukturun genişləndirilməsi proqramları mövcuddur. Ümumilikdə bu günə qədər 1 milyon 700 min insana xidmət göstərilib. Dost Mərkəzdə tərəfindən vətəndaş məmnunuluğu 98%-in üzərindədir. Gün ərzində dost mərkəzlərində 3000 3100 vətəndaşa xidmət göstərilir və Qaraqabax Regional Dost Mərk mərkəzində də gün ərzində 600-650 nəfər vətəndaşa xidmət göstərilir. Hər bir şəhər və rayonda dost filialı, dost məntəqəsi istifadəyə verəcək ki, bütün vətəndaşlarımız bu dost xidmətlərindən yararlana bilsinlər. Qeyd edək ki, yaxın zamanda həmçinin Naxçıvanda, Qubada, Sumqayıtda, Masallıda və Sabirabadda da dost filiallarının yaradılması nəzərdə tutulub.